Zülmün kasası başdan aşıb daşdı ha Mirza. Bundan bu yana işlərimiz yaxşıdır ha Mirza. Mirza ayrılmazın ustasıdır. Ayrılmaz öz ustasına gileylikdir yazıb yollayır. Zülmün kasası başdan aşıb daşdı ha Mirza. Bundan bu yana işlərimiz yaşdı ha Mirza. Sən qıl namazı, tut orucu, eylə səvabı, qoy kafir aparsın acı viski ilə şərabı. Ərbablara Allah yaradıb cucə kəbabı. Yoxsulların artıq yedici aşdı ha Mirza. Bundan bu yana işlərimiz yaşdı ha Mirza. Bazaridə döhdürlərimiz tacir olubdur. Alverdə şəhər qaziləri mahir olubdur. İtkin balalar xariciyə sadir olubdur. Qazilərimiz o başa yoldaşdır ha Mirza. Bundan bu yana işlərimiz yaşdır ha Mirza. Haqq söz demə ki, dövlətimiz şakidir yoldaş. Şükür Allaha şuralarımız xakidir yoldaş. Bir iddəsi də bəngidir, tiryakidir yoldaş. Tiryakilərin naz gülü xaşxaşdır ha Mirza. Bundan bu yana işlərimiz yaşdır ha Mirza. Əllərin ağrımasın aşıq, əllərin ağrımasın. Kar qal gözəlim, ölkədə qanmaq qadağandır. Kal qal gözəlim. Mən heç kəsi demirəm. Geç şeirin içində dolan gör kimi deyirəm. Gör şair kimi deyir. Kal qal gözəlim. Ölkədə qanmaq qadağandır. Yat yorğanın altında, oyanmaq qadağandır. Çox gəzmə niqar ilə dolanmaq qadağandır. Öz arvadına, öz əri oynaşdı ha Mirza. Bundan bu yana işlərimiz yaşdı ha Mirza. Yoxdur əgər İranda ədalət nə işin var? Bir iddia edir qətl o cinayət nə işin var? Dövlət eləyir xalqa xəyanət nə işin var? Zindanda ətin məhrəmi maqqaşdı ha Mirza. Bundan bu yana işlərimiz yaşdı ha Mirza. Haqq söz bizim İranıda əfsanə olubdur. İnsan gənə insanlığa biganə olubdur. Ayrılmaz odur ki, belə divanə olubdur. Əfv eylə məni gər qələmim çaşdı ha Mirza. Bundan bu yana işlərimiz yaşdı ha Mirza.